Verilişin sponsoru Doktor Davut Tip Merkezi. Verilişin sponsoru Nergis Klinikası. Salam əziz dostlar, hər vaxtımız xeyir olsun. Nəvəzlərim, xoş gördük sizi. Yenə də xanımlar saatindayıq. Gözəl bir əhval-ruhiyyəli. Niyə? Çünki yeni ildim nəvəzlərim və yeni il buraxılışlarımızdan birində bugün sizinlə bərabər çox gözəl, əyləncəli bir vaxt keçirəcəyik. Niyə? Çünki qonaqlarımız bugün möhtəşəmdir. İcazənizlə onları sizə bir-bir təqdim edim. Respublikamızın əməkdar artisti Əkbər Əlizadə, öz gözəl, üç gözəl balası ilə Fatimə balamız bizimlə bərabərdir. Xoş gəlmişsən Fatimə. Alqışlayın da. Alqışlayaq, Günay bizimlə bərabərdir. Və Əkbər, Sübhan balan da Sübhan. Öz yanındadır Bəli. Sənin. Xoş gəlmişsən Sübhan. Necəsən mən balam? Yaxşıdır. Yaxşısız ya. Xalqımızın artisti Samirə Allahverdi. Xoş gəlmişsiniz. Öz Məryəm balası ilə, Gül balası ilə bugün bizimlə bərabərdir. Amma əlini bugün evdə qoymuşsan Samirə. Yaşı çatmır ona görə. Əli artıq da... Yekə kişidir. Yekə kişidir Əskəriyə artıq. Yəni insta tələbədir ona görə bunun yeri bura deyil artıq. Balaca Məryəmdən gəlmişəm. Amma fürsətdən istifadə edirik. Bizi izləyən yaxınlarımıza, əzizlərimizə də buradan qucaq da olsa salamlarımızı göndəririk. Məryəmin Əli qardaşına da buradan maç-maç, quc-quc və salamlarımızı göndəririk. Hə, ki belə, televiziyamızın, bizim Space TV-mizin gözəl, incə, zərif aparıcısı, həmçinin aktrisamız Aysel Nazim. Xoş gəlmişsiniz Aysel. Çox sağ olun, hər kəsə salamlar. Və xayiş edirəm, oğlunu özün təqdim elə, bir dənə tamaşaçılarımızla tanış elə. Bilirəm ki, onun adlarından biri Candır. Hə. Biri də Efe'dir. Biri də Hakan. Hakan. Hakan Efe Can. Özünde... Hakan Efe Can. Hakan Efe Can. Ay maşallah, maşallah. Hakan neçə yaşın var? 7-8'e keçirsən. Məktəbə gedirsən? Ay maşallah. Birinci sinifə bülbül musiqi məktəbindən piyanino çalır. Ay maşallah. Birazdan sənə ətraflı danışacaq bu barədə. Burada əslində... Bugün maraqlı dostlarımız var. Məsəl üçün, onlardan birini icazənizlə mən sizə təqdim edim. Respublikamızın əməkdar artisti, mərhum sənətkarımız, aktrisamız Xanım Qafarovanın gözün nağı qarası bircə balası bugün bizimlə bərabərdir. Gövhər, xoş gəlmişsən, necəsən? Əhval ruhiyyə necədir? Yeni ildir Gövhər, yeni il Şaxta baba olacaq, biraz da Anqar qız olacaq burada. Görsən, yolkalarımız bəzənib, köpük şovumuz olacaq. Maraqlıdır sən üçün. Bəli, laf yaxşı, laf yaxşı. Birazdan ətrafı danışacaq sənlə və məndən sağda burada Cahangir balamız əyləşib. Onu demək olar ki, artıq televiziya tamaşaçılarımız çox gözəl tanıyır. O da mərhum reperimiz, rep ustası Hüseyin Dəryanın balası Cahangirdir. Bugün bizimlə bərabər. Xoş gəlmişsən Cahangir. Necəsən? Sənin əhval-ruhiyyən necədir? Yaxşı ol, həmişə yaxşı ol. Onun anası Sona da bugün bizimlə bərabərdir. Sona İbadova Cangirlə bərabər verişimizin qonağıdır. Ay, nə gözəl, nə gözəl insanlar var bugün bizimlə bərabər. İfaçı Ayaz Qasımov bizim qonağımızdır. Xoş gəlmişsiniz Ayaz. Təşəkkür edirəm, Azim. Çox sağ olun. İki gözəl balanızla Nurlan və Ayan ilə bərabər. Bəli. Ayan buradadır, Nurlan da öz yanında. Nurlan, necəsən? Yaxşı deyil, deyəsən, hələ narahatdır. Eyb yox, birazdan köpük şoya başı qarışar. Hələ ki, danışmaq istəmir. Eyb yox, başı qarışar, danışar birazdan bizimlə bərabər. Və Ülviyə Allahverdi babamızın qonağımızda. Xoş gəlmişsiniz Ülviyə xanım. Çox sağ ol. Nə yaxşı ki, yeni il verilişində də bizi dəvət etdin. Amma Rəsul deyir ki, məni niyə göstərmirlər? Məni niyə göstərmirlər? Bir dənə xahiş edəm, Rəsulu iri planda göstərin. Rəsul Ülviyənin... Salam əziz tamaşçılar. O, sənə qıbar olaraq tamaşçılar. Rəsul Ülviyənin oğludur. Ləman isə Ülviyənin qızıdır. Burada ən gözəl qızlarımız əyləşib bugün və o gözəllərdən də bir dənə gözəlimiz də Ləman balamızdır. Çox qəşən yaraşır bu rəng sənə Ləman. Çəhrayı, ağ, küpür, bu tacın. Elnarə xalandan qalma geri. Tacını mütləq başında saxla. Rəsul, otur, otur bacının yanında, balam, otur bacının yanında. Xoş gəlmişsiniz, necəsiniz? Yaxşı yıxanmız. Hamı ilə danışdıq. Aa, bizim Fatimə balamız da bugün bizimlə bərabərdir. Əslində, köpük şov, köpük şov deyirik bayaqdan. Bugün uşaqlarımız üçün, həmçinin televiziya tamaşaçılarımız üçün bir-birindən maraqlı şovlarımız olacaq. Onlardan biri köpük şovdur. Rüfət Bakinski bugün bizim qonağımızdır. Xoş gəlmişsiniz Rüfət.
Ve Instagram'dan Rüfət'i tapmaq istəyənlər Rüfət Bakinski yazıb rahat şəkildə tapa bilərsiniz. Ve Fatimə xanım da Qasımova, onun Qurbanova, özür istəyirəm. Fatimə Qurbanova onun övladıdır. Xoş gəlmişsən Fatimə. Necəsən? Sən evdə görürsən də bu şovları tez-tez yoxsa? Hə? Sənin için yenilik olmayacaq deyəsən, amma dostlarımız üçün bugün həqiqətən maraqlı olacaq. Başlayaq mı Rüfət? Vaxtı itirməyək, köpük şovumuza başlayaq. Uşaqlar gəlin, gəlin ətrafa, gəlin, gəlin. Вдруг волшебник голубого вертолета.
olsun, çok hoşuna geldi. Böyüler burada bayaktan. He, böyüler, uşaklar bir yana, böyüler Ekber oradan dedi ki, Rüfet, ondan bize de bu tarafa deyle. Çok güzel şovuydu, hakikaten uşakların çok hoşuna geldi. Çok sağ ol, karşıda yeni nasibeti daha mı təbrik edemeyim. Teşekkürler. Elbette ki bu şovda birazdan az sonra böyüler de iştirak edin. Ne güzel. Ne güzel. Ne güzel, ne güzel. Meşhurlar iştirak edilsin. Çünkü Ekber orada yerinde dinç durur. Burada bayağıdan el eləyir. Rüfet'e deyir. Rüfet oradan bize de at o köpüklerden. Gel lap yaxından tanış olaq. Lap yaxından əslində. Ona mən... gələk yoksa? Qismən yox. Yox. Bir qədər özünüz haqqında məlumat verin. Ekber. Bəli. Ən böyük Günaydı. Yox, ən böyük Fatimədir. Ən böyük Fatimədir, üzr istəyirəm. Fatimə, xoş gəlmişsən. Necəci sinifdə oxuyursan Fatimə? 5-ci sinifdə oxuyuram. Ay maşallah. Dəqiq biliyorum ki, əlaçısan. Əhə, əlaçısan. Aferin, aferin. Hansı fənləri daha çox xoşlayırsan? Riyaziyyatı və bədən tərbiyəsini daha çox xoşlayıram. Riyaziyyatı və bədən tərbiyəsindən çox xoşlayırsan, lap yaxşı. Bəs evdə, ev işlərində böyük qız kimi anana kömək eləyirsənmi? Əlbəttə. Əlbəttə. Və Günay da bugün bizimlə bərabərdir. Günay, xoş gəlmişsən. Ay, Ekber Sibət. Necəsən Günay? Yaxşıyam. Yaxşıyam. Sən neçəci sinifdə oxuyursan? Bir. Birinci sinifdə, maşallah. Təzə başlamışsan yəni. 3-4 aydır başlamışsan oxumağa. Necə gedir işlər? Yəni məktəb bəyənirsən, xoşuna gəlir oxumaq, dərs oxumaq xoşuna gəlir? Bəli. Yəni hövsələn, səbrin çatır part arxasında oturmağı, dərs eləməyi? Elnarə, nə baş verir? İndi mən bir söz söyləyeyim. Birinci sinifə gedir. Deməli, mən də bilirsiniz ki, onları məktəbə bağçaya qoyandan sonra gəlirəm hər səhər verilişinə. İndi səhər tezdən bir balaca görürsən ki, yubanma olur. İndi böyük qızın balacasına deyir ki, sən gəlir bu il məktəbə gedərdin. Gecikdirirsən bizi. Sən bizə öyrəşməlisən qızım. Yaxşı lətifədə, qədədir, böyük balacaya deyir ki, sən gərək, elə gərək bu il, nə xəbəri idi, elə gərək bu il. Sən 2 yaşından getməyəcəkdi ki. Ay, zəni, böyük mamasını oxşayır, mən anasını görmüşəm dönə, anasını oxşayır, maşallah, gözəldir. Balaca Sübhan baxçıya gedir, eləmi? Balaca Sübhan baxçıya gedir. Bu, atasının fanatıdır, mən sizə onu deyim. Bütün mənim çəkildiyim seriallara, verilişlərə. Çox böyük həvəslə baxır və kimin hünəri nədir ki, o məqamda kim televizoru başqa bir kanala çevirsin. Dünyanı da mı? Və o dəqiqə, iki ayağını bir başmağa deyir ki, o veriliş, o serial bitməyincə başqa bir kanala verilişə baxdı, yoxdur. Əla, əla. Və əslində, birazdan digər qonaqlarımızla yaxından tanış edəcəm tamaşaçılarımız, amma hal-hazırda reklamların vaxtı gəldi, çatdı məmməzlərim. Reklamlardan sonra gözünüz, qulağınız bizdə olsun, ha? Bugün bura çox maraqlı olacaq. Hal-hazırda reklamlar. Verilişimizin sponsoru Dr. Davud klinikasıdır. Yalnız bu klinikada mədə, 12 barmaq və yoğun bağırsağın qeyri-invaziv zonsuz müayinəsi, mədə xorasının və bağırsaq çatının çapıq izi qalmadan əməliyyatı, uşaqlarda çəki azlığı, zəiflik, zehni və fiziki inkişafdan geri qalmanın müalicəsi həyata keçirilir. Azərbaycanın ilk özəl klinikası Dr. Davud Tibb Mərkəzi. Verilişimizin sponsoru Nərgiz klinikasıdır. Nərgiz balzamı və gelləri tökülən tüklərin qarşısını alır, yeni tüklər əmələ gətirir, yağlanmanı kəpəyə götürür, həmçinin saç dibində olan səpkiləri sibariyanı göbələyə aradan qaldırır. Saçların sağlam uzanmasına və canlı olmasına səbəb olur. Yaş məhdudiyyəti yoxdur, hər kəs istifadə edə bilər. Tam təbiidir, allergik reaksiyası yoxdur. Həmçinin Nərgiz klinikasında ödün yulması zondsuz üsulla aparılır. Bütün növ qurdların laborator müayinəsinə 50% endirim aksiyası keçirilir. Unudulmaz Bakı gecələrini özündə əks etdirən Bakı gecələri restoranı həyatda ən gözəl məqamlar, sevincli, sevgi dolu məqamlardır. Bu məqamlara özəllik qatmaq istəyirsinizsə, istənilən ziyafətlər üçün ideal məkanı seçin. Şad günlərinizi ecazkar və könül oxşayan Bakı gecələri restoranına həvalə edin. Özünüzü nağıllar aləmində hiss edəcəksiniz. Əsrarəngiz ecazkar zal sizi heyran edəcək. Həmçinin övladlarınızın əyləncəsi üçün yaradılan uşaq əyləncə mərkəzi də göz oxşayır. Burada sadəcə özəl günlərinizi deyil, günün yorğunluğunu da atmaq üçün təmiz havada, canlı musiqi sədaları altında keçirə biləcəyiniz məkan da mövcuddur. Bakı gecələri arzularınızdan xəbər verən məkan.